Ə, salam əziz dostlar. Bu gün bəzi olimpiada tipli sualların izahları ilə tanış olacağıq. 3-cü sualdan başlayaq. Deməli 3-cü sualda deməli daxili və xarici radiusları r er və b olan 2 konsentrik diskə disk başqa diska bağlanmış ifvasəsi ilə darçılır və ə, sürüşmədən dìirlənir. Burada təkərin oxunun sürəti tapılmalıdır. Məsələn, 2 yanaşma eləyə bilərik. 1 yanaşmasını göstərəcəm. Deməli, bilirik ki, bu ipi biz çəkəriksə müəyyən bir və sürətlə təbi ki bu təkər sürüşmədən dəyirlənməyə başlayacaq. Dəyirlənmə hərəkəti bilir ki, 2 hərəkətin cəmindən ibarətdir. Fırlanma və irəliləmə şərtlərinin cəmindən ibarətdir. Demə biz bu ipi bu istiqamətə çəkərsə onda disk e, sola doğru irəllənmə hərəkət edir. Onda diskin bütün nöqtələrinin sola doğru bir irəllənmə sürəti olar. Buna V irəllənmə deyək. Bütün nöqtələr müəyyən bir irəllənmə sürətinə malik olacaqlar. Bu istiqamətdə V irəllənmə və həmçinin təkərin birdə 3 nöqtəsini göstərək. Aşağıda V irəllənmə sürətlənməyəcək. Bilirik ki, təkərin fırlanma oxunun ə, oxu, təkərin fırlanma oxunda fırlanma sürəti 0-a bərabərdir. Burda v fırlanma 0-a bərabərdir. Bu nöqtədə fırlanma sürəti var və bu nöqtədə sürət fırlanma sürəti var və bilirik ki, diskin bütün nöqtələrində bucaq sürəti eynidir və fırlanma sürəti deməli radiusa düz mütənasibdir. Onda bu nöqtənin fırlanma sürəti ə, bu istiqamətdə olur, çünki təkər ə sadənin əksinə fırlanır və bu olacaq omega r, omega r və bu nöqtədə fırlanma sürəti isə bu istiqamətdə olur. Bu olar budur, olar omega vur böyür. Deməli bu nöqtə yerə toxunma nöqtəsidir və bu nöqtənin yekun sürəti 0-a bərabər olur. Onda belə çıxır ki, v irəliləmə bərabər olur omega r fırlanma sürətinə. Ə digər tərəfdən bu nöqtənin sürəti 0-a bərabər deyil, bu nöqtənin yekun sürəti V-yə bərabərdir. Yəni ki, biz ipi çəkəriksə bu nöqtə B sürəti ilə bu istiqamətə gedər yekunda və deməli bu nöqtənin irəllənmə sürəti ilə fırlanma sürətinin fərqi V-yə bərabərdir. Burdan irəllənmə sürətinin ə, omega R olduğunu nəzərə alsaq, omega B-yər çıxısının Omega qiçir bərabərdir V alarıq. Omega nı ortaq vurğu nöqtəzən xarizinə çıxartsak alarıq V bölünsün R - kiçik R şəklində. Bu omega olaraq qalsın. Bizim təkərin oxununun fırlanma sürəti soruşulur. Təkərin oxununun sürəti soruşulur. Təkərin oxunda bildiyimiz kimi fırlan Təkərin oxununun sürəti o o nöqtəsinin sürəti bərabər olursuz. Yalnız irəllənmə sürətinə o da bərabərdir omega r-dir. Göründü kimi omega-nın yerinə v bölünsün r er - kiçik r er yaza bilərik. Vurulfun böyük r er şəklində olacağıq. Deməli doğru cavab e bəndinə uyğundur.